Siget çay sen açsın. Yo. Ben bunu nasıl siget çıksam Sultan'dan? Rafiq'in sigaretidir. Öyle şimdi Rafiq'e dene götürdüm de. Sen tezini ziyarım yanıyor sana. Ata mənə ağıl danışdı. Deməli, mən o vaxtlarım mamanı dəli kimi sevirəm. Rauf 3 gündür dərsə gəlmir. Mən zələmə, 5 gündür evə də gəlmir bu. Allah aşkına, yoxa çıxıb deyəsən. Ata, sənə bir şey demək istəyirəm. Ve deyilən görüm. Sevirəm, ne deyəsən? Məni mi? Yox, ev bir kızı. Həm də kızı sevirsən, ged ona deyiləndə. Mənə ne deyilsən? Dəşət deyilsən o. Ata, mən evlənmək istəyirəm. Aa, zaman vaxtı özü p***sanla burada. Mən də sənin yaşında bir cici şeylər fikirləşirdim. Ola bu 50 manatı. Geç şöyle fırın herhangi. Yeri, beyniz adını açılsın, yeri. Alo. Hasan Ertersin. Yaxşıyam, sağ ol. Dünən sən yuxuda görmüşsün. Ha, yuxuda görünce bir defa da gel evde gör, de məni. Arvadan alan gelmişsin bu taraflara. Hadi boy ver, hə. Rafiq göz iki nöfer. Hatta sana bir sözünü istedim. Hadi. İstemiyorum toya çok adam gelsin, elə 50-60 nöfer dost tanış bəsdir. Porno. Doğrudan. Hə, 50 nöfer sən çağırsan, 600 nöfer de mən. Parkda attıq. Buradan yığılan pulla da Totunun bütün sünnetini yola verə bilərik. Mənə bax, universitet nətərdir? Çox yaxşıdır, dərslərim də əladır. Həm də dərsləri soruşma, deyirəm universitet nətərdir? Bizim vaxtımızda tökülürdü ora. Nə oldu, remont elədilər oranı? Ata, sənə bir söz deyəcəm, amma heç kim edilmədi. Baya kişi de öyle de görmürəm. Bir kızdan xoşum gəldi. Günlərə, zəng elə anam gilə, deyin axşama elçi gedirik.